Azərbaycan 44 günlük vətən müharibəsinə qədər və müharibə zamanı olduğu kimi post-müharibə dönəmində də beynəlxalq əlaqələrinin möhkəmləndirilməsi istiqamətində prinsipial siyasətini uğurla davam etdirir. Təbii ki, hər dövrün öz tələbi, öz yanaşması var və müharibədən sonra biz Prezident İlham Əliyevin yürütdüyü beynəlxalq siyasətdə Azərbaycan tarixində heç zaman olmadığı qədər dinamizmin, İqtisadiyyatın faktiki bütün istiqamətləri, enerji, nəqliyyat, aqrar, yüksək texnologiyalar bir daha deyirik, faktiki bütün istiqamətlər üzrə səmərəli əməkdaşlığın qurulması yönündə aktiv fəaliyyətin, yorulmaz əməyin şahid oluruq. Yəni, müharibəyə qədər biz daha çox işğal faktorunu qabartmaqla dünyadan haqq, ədalət, BMZ qətnamələrinin icrasını, erməni vandalizminə, işğala son qoymağı tələb edirdiksə, müharibə dövründə dünyadan yürütdüyümüz haqq savaşına obyektiv yanaşma tələb edirdiksə, post-müharibə dövründə artıq işğaldan azad olunmuş ərazilərdə əməkdaşlıq, birgə fəaliyyət, regionda bir daha işğal faktorunun olmaması üçün sülh, təhlükəsizlik, sağlam mühit təklif edirik. Və əsasında məhz bu prinsiplərin yer aldığı Azərbaycan diplomatiyasının fəaliyyət arealı yalnız Avropa ölkələri ilə məhdudlaşmır. Yalnız region ölkələri ilə məhdudlaşmır, faktiki bütün coğrafiyanı əhatə edir. Uzağa getmək lazım deyil. Prezident İlham Əliyevin təkcə son bir neçə həftə ərzində etdiyi səfərlərin coğrafiyası onu deməyə əsas verir ki, Azərbaycan bugün şərqlə qərb, şimalla cənub arasında etibarlı körpü rolu, siyasi, iqtisadi münasibətlərdə etibarlı əməkdaşlıq arealı rolunu oynayır. Bir daha deyirik, bu həqiqəti görmək üçün yalnız son iki həftəni götürmək kifayətdir. Məsələn, sentyabrın sonunda dövlət başçısının Balqaristana səfəri, daha sonra bu ayın ilk 15 gün ərzində Çex Respublikasına, Rusiyaya, Qırğızstana, ardınca Qazaxstana edilən səfərlər və həmin səfərlər çərçivəsində keçirilən görüşlərdə iki tərəfli, eləcə də çox tərəfli əməkdaşlıqla bağlı prezidentin dilindən səslənən konkret mesajlar dövlət başçısının gərgin iş rejimini ortaya qoymaqla yanaşı, ölkənin xüsusən siyasi, iqtisadi, sosial həyatında yaşanan dinamik inkişaf tempinin, Azərbaycanın qlobal arenada artan çəkisinin real göstəricisidir. Yəni, yalnız ötən həftə Prezident İlham Əliyevin Praqaya səfəri, Avropa Siyasi Birliyinin zirvə görüşünə qatılması Azərbaycanın Xəzər-Atlantik Okeanı Akvatoriyası üzrə əlaqələrinin effektiv nümunəsi sayılırdısa, Qırğızistan və Qazaxıstana səfərlər, iki mühüm sammitdə iştirak, rəsmi Bakının artıq daha geniş arealda Xəzər, Sakit Okeanı, Hind Okeanı, Asiya Akvatoriyası istiqamətində diplomatik uğurlara imza atdığını qəti şəkildə təsdiqləyir. Bir sözlə, bütün bunlar nəyə əsas verir, əziz tamaşaçılar? Bütün bunlar hansı reallığı ortaya qoyur? O reallığı ki, Azərbaycan bugün qlobal düzəndə özünü yeni formada, yeni prinsiplər əsasında təqdim edir.